Xeyr, mən qəbul etmirəm bu ayı. Düzmü edirəm ətraflı deyində və bunu cavab verə bilərəm. Ətraflı deyim ki, Quranda aydın buyurulur ki, Allahın hiçbir kəsin ibadətinə ehtiyacı yoxdur, möhtac da deyil. Əsas məsələ Allaha edilən ibadətin səmimiyyətidir. Yəni, Allah deyir ki, əgər məndən rəhm istəyirsinizsə, yaratdıqlarıma rəhm edin. Mənimlə dost olmaq istəyirsinizsə, yaratdıqlarımla dost olun. İndi bax, bu din əhli, məhərrəmlik tutanlar, lənətləyirlər, görba-gör deyirlər, kafir deyirlər, amma bunların hamısını Allah yaradır. Bunlar həm Allaha güya ibadət edirlər, Allahı qoyub, İmam Hüseyin deyirlər, deyir 124 min peyğəmbəri, 12 imamı çağırdığına bir dənə Allahı çağır, bunlar onu anlamır. Allahı qoyub, onlar olmayan şeylərə, quru adlara itaət edirlər, bu yanlışlıqdır. Amma mən onları qınamıram. Niyə? Çünki qınamaq günahdır. Mən də onların yerində yaradılmış olsaydım, eyni tərzdə hərəkət edərdim. O, dünya başdan başa bir imtihandır. O, onlar üçün bir imtihandır. Uydurma dinə itayət etmək Qurandan öncə gələn kitab deyil. İnsanı zahirən hikmətli göstərər. Bax, onlar məhrəmlik tuturlar, nə bilim, mərsiyə, bunlar zahirən hikmətli görünən insanlardır. Fiziki cəhətdən bədənə gələn düşkünlüyün, bu mərsiyələr qurub, ağlaşma qurub, düşkünə vəziyyətə gətirmək və ya vurulan zərbələrin o şəxsi eləyib özlərini çırpıb təpələrini dağıdırlar, heç bir faydası yoxdur. Verə bilir ki, bu barədə din alimlərinin düşüncələri boşdur. Odur ki, qoy sizi kimsə boş sözlərlə aldatmasın. Qoy sizin imanınız, demir ibadətiniz, demir məhərrəmliyiniz, deyir, qoy sizin imanınız insan müdrikliyinə deyil, bu məhərrəmlik eşqində olanların fikirlərinə deyil, Allahın lütfüne istinad etsin. Allah da hardadır? Herkesin qəlbində. İnsan öz daxilində Rəbbi ilə tək qalır, qulaq qəlbə yaxın olur. Sən qəlbində Rəbbinlə söhbətə gedə bilərsən. Bir şərtlə ki, hər kəsi bağışlayasan. Əgər birinin qəlbinə dəyifsənsə, bax indi mənim sözüm din xadiminin birinin qəlbinə dəyirsə, üzr istəyirəm. Bağışlasın məni, mən acı həqiqəti söyləməliyəm. Bu sizin qınamaq üçün deyil. Belə, əgər sənin də kiminsə qəlbinə dəyməyin varsa üzr istəyəcəksən, taleyin hökmünə baş əyəcəksən və savab işlər görüb qəlb evində Rəbbinlə söhbətə gedəcəksən. Yolu budur. Ətraflı izah budur.